Bugün Minecraft oynayacağıq. Necəsiz dostlar, yaxşısınız? Videolarımı izləyin. Dostlarım, bilməyənlər üçün survival'dır. Minecraft survival'da biz hayatta qalmağa çalışırıq. Survival oynayacağım mən indi. Dostlar, bir də ki Minecraft'ın davamının gəlməyini istəyirsinizsə, like da ata bilərsiniz. Bir də ki dostlar, videoları bəyənib like qoymağı unutmayın. Gəlin videomuza keçək. Bu günlərim daş toplayacağıq və taxta toplayacağıq. İlk bölüm olduğuna görə o qədər çox şey toplaya bilməyəcəm. Biraz bir şey toplayacağam. Ondan sonra taxta qazacağam. İlk bölümə görə taxta qazacağam. İkinci bölümdə isə ev düzəldə bilərəm dostlar. Əgər bu videoya 5 like və ya 3 like gəlsə, təzə Minecraft videosu gələcək dostlar. 2 like da olar. 2 like, 3, 4, 5. Bunlardan biri gəlsə yaxşı olar. Və baxaq biz J balta düzəltdik. Baltamızı düzəltdik, oynayaq. Dostlar, tətil nətər gedir? Tətildir. Baxaq bu ağ odunlardan toplayaq dostlar. Ağ odunlar ilə evdə düzəldə bilərik. Bildiyiniz üzrə Minecraftda fərqli odunlar var. Ağ odun da onlardan biridir. İlk olaraq özümə balaca ev düzəldəcəm. Sonra isə böyüdəcəm dostlar. Bu bölüm o qədər uzun olmayacaq. Əgər like atsaz, bölümü uzada bilərəm. Yəni uzun bölümlər gələ bilər. Əgər Dino Parkın davamının gəlməyini istəyirsinizsə, like atıb abunə olmağı unutmayın. 60 abunə olduq dostlar. Çox sağ olun. Çox sağ olun ki, mənə abunə oldunuz. İndi keçək bunları hazır edək. Bir-bir. İndi mən burada mənzərəli bir ev düzəltmək istəyirəm. Onun üçün ev yerimizi bura ev yerimiz olsun dostlar. Baxın bura. O biri videoda evi tam düzəldəcəm. Hələ ki belə göz ayarı qərar verirəm. Baxaq. Bu qədər eləyirəm dostlar. Əgər videonun davamının gəlməyini istəyirsinizsə, mənə like ataraq dəstək ola bilərsiniz. Haydi bunu belə edək. Evimiz belə olacaq. Ay, çaşdım, səhv qoydum. Hə, belə. Dostlar, evin ilk qatını eləyəcəm. Bu evimizin hələ ilk halıdır. Və belə. Belə. Dostlar, bu qatı eləyirəm. Əgər Minecraftın davamının gəlməyini istəsəz, abunə ola bilərsiniz. Hər gün video gəlir dostlar. Hər gün shorts gələcək. Hər shortsda 5 like-a bir shorts daha gəlir. 5 like olanda bir shorts daha atıram. Dostlar, evin bu qədərini eləyirəm. Qalanını davam videosunda eləyəcəm. Qalanını Minecraftın ikinci videosunda edəcəm. Bu video o qədər də uzun olmayacaq. Təəssüf ki, o qədər də uzun olmayacaq. Və gəlin biraz da odun toplayaq, amma videonu sonlandıraq gəlin. Dostlar, bu video Minecraft haqqındaydı. Əgər istəsəniz davamı gələ bilər. Davamının gəlməyi üçün like atıb abunə olmağı unutmayın. Bu ilk Minecraft videom idi. Əgər like gəlsə və video biraz izlənsə, 10 baxışın üzərində baxış olsa, videoya Minecraftın ikinci hissəsi gələcək. Dostlar, sağ olun, salamat qalın.